Hatırımda da bir neçe gün sonra ben Zarif Hanım'la görüştüm. Geldi görüşen ki bana dedi ki görseniz ki daha artık biz bundan sonra görüşebilmeyeceğiz. Ben dedim ne için? Dedi sen bilirsen ki benim atamı işten çıkardılar. Sen ise böyle bir organda işleyirsen görseniz ki bizim bundan sonra da alakalarımız mümkün değil. Ben buna itiraz ettim. Dedim ki bizim münasebetlerimiz kimin arada işlemesinden asıl değil. Ne senin atanın ne benim. Biz çok samimi münasebetler yaranıbdır. Çok büyük muhabbet yaranıbdır aramızda. Hakikaten o beni çok sevirdi. Ben de onu çok sevirdim. Ona göre dedim yok. Sen narahat olma. Ben kararımı değişmedim. Ve alakalarımı da kesmedim. İşimi de devam ettim. Nihayet 54. yılda ben aile hayatı kurdum Zarif Hanım'la. Ve ikimiz de çok hoşbakt olduk. Akademik Zərifə Əliyeva. Bu ad Azərbaycanda böyük fəxrlə, sonsuz qürur hissi ilə səslənir. Ölkəmizdə ana adının ucalığı, ömürgün yoldaşının sədaqəti, nurlu həkimliyin müqəddəsliyi onun taleyində əbədiləşib. Zərifə xanım Azərbaycan qadınlarının vüqar, iftixar və fərəh səmasında eləcə də tibb elmimizin zirvəsində parlayan bir əbədiyyət günəşidir. İnsan dünyaya bir dəfə gəlir. Gəlir ki, şərəfli və dəyərli bir ömür yaşasın. Vətənə, torpağa məhəbbəti, təmiz mənəviyyatı, xalqa sədaqətli xidməti ilə yaddaşlarda qalsın. Belələrinin yaşadıqları illər bitib tükənmir, əməlləri, xeyrxah işləri daim anılır. Tarix elə məhz bu cür insanların sayəsində yaranır. Onların həyat yolu gələcək nəsillərə örnək, nümunə olur. Azərbaycanın görkəmli oftalmoloq alimi, akademik Zərifə xanım Əliyeva da məhz belə bir ömür yaşayıb. Zərifə xanım Əliyeva qədim Naxçıvan diyarında, adlı sanlı, tanınmış ziyalıların vətənində, Şaxdağdı kəndində görkəmli alim və siyasi xadim Əziz Əliyevin ocağında dünyaya göz açıb. 1918-20-ci illərdə ermənilərin azərbaycanlılara qarşı soyqırımı bu ailəyə də zərbə vurmuşdu. Ağır işgəncələrdən, ermənilərin törətdikləri davamlı qırğınlardan sonra Əziz Əliyevin ailəsi əvvəlcə Arazın Otayına, Cənubi Azərbaycanın Ərəblər kəndinə köçür. Burada az bir müddət qaldıqdan sonra isə Naxçıvanın Şaxdağdı kəndində məskunlaşır. Beləliklə, görkəmli dövlət xadimi Əziz Əliyev öz həkimlik fəaliyyətinə məhz bu kənddə başlayır. Erməni vandalizminin və təcavüzünün ağrı acılarını öz taleyində yaşayan Əziz Əliyev, sonrakı illərdə parlaq zəkası və qabiliyyəti ilə işlədiyi sahələrdə böyük nüfuz qazanır. Tapşırılan bütün işlərin öhdəsindən bacarıqla gələrək, tez bir zamanda dövlət orqanlarında yüksək vəzifələrə layiq görülür. Harda işləməsindən, hansı sahəyə rəhbərlik etməsindən asılı olmayaraq, Əziz Əliyev öz ölkəsinə, xalqına və sənətinə sədaqət nümunəsi göstərib. Siyasi xadim kimi də o hər zaman dövlətçiliyimizin möhkəmləndirilməsi yolunda əlindən gələni əsirgəməyib.
Şərəfli vətənimizdə Azərbaycan xanımlarına, Azərbaycan qadın həkimlərinə xoşbəxt olmamağa heç bir səbəb yoxdur. Çünki qarşımızda görkəmli alim Zərif xanım, görkəmli oftalmoloq Zərifə xanım Əliyevanın həyatı bir nümunədir. Zərifə xanım Əliyevanın elmi fəaliyyətindən günlərlə danışsam, heç vaxtı illərlə danışsam belə yorulmaram. Çünki bu akademikin bu dəyərli irsindən faydalanan həkimlərdən biri də mənəm. Əlbəttə ki, bu kütlə o qədər böyükdür ki, həkim sahəsi çox böyük. Bütün demək olar ki, gənc oftalmoloqlar və digər həkimlər də bu irsdən hər zaman faydalanıb, hər zaman bu zəngin irsin bəhrəsini görmüşük öz həyat yolumuzda, öz həkimlik yolumuzda. Taleyin hökmü ilə uşaqlıq və ilk gənclik illəri Şahtaxtı kəndində keçən Zərifə xanım bu kəndin maarifçi mühitinin işıqlı ənənələrindən faydalanmışdı. Zəngin və davamlı maarifçi ənənələri olan ziyalı ailəsinin özünə məxsus tərbiyə üsulları onu hələ uşaq yaşlarından, məktəb illərindən elmə, işıqlı ideallara doğru istiqamətləndirmişdi. Onun cəmiyyət üçün layiqli insan kimi yetişməsində, peşə seçiminin düzgün müəyyənləşməsində böyüyüb boya başa çatdığı ziyalı mühitinin müstəsna rolu olub. Zərifə Əliyevanın orta məktəb illərindən tibb sahəsinə sonsuz maraq göstərərək insanların gözünə nur vermək kimi müqəddəs bir yol seçməsində atası Əziz Əliyevin xüsusi rolu olmuşdu. O, 1942-ci ildə Bakıda orta məktəbi əla qiymətlərlə bitirmiş, elə həmin il Azərbaycan Dövlət Tibb İnstitutunun müalicə profilaktika fakültəsinə daxil olmuşdu. Ali təhsil almaq məqamında Zərifə Əliyevanın həkimlik sənətini seçməsi atası tibb elmləri doktoru Professor Əziz Əliyevin yolunu davam etdirmək arzusundan doğmuşdusa, göz həkimliyinin ixtisas kimi qəbul olunması onun xeyirxahlığından, işıqlı insan olmasından irəli gəlmişdi. Tələbəlik həyatının ilk günlərindən özünə məxsus fitri istedadı, dərin zəkası, geniş dünya görüşü, iti məntiqli təfəkkürü, təvazökarlığı və sadəliyi, insanpərvərliyi və vətənpərvərliyi ilə tələbələr arasında hörmət qazanmış professor müəllim heyətinin diqqətini cəlb etmişdi. Tələbəlik illərində fundamental tibbi biliklərə dərindən yiyələnən Zərifə xanım Əliyevanın qəlbində insanların gözlərinə nur bəxş etmək amalı baş qaldırmış və o, öz gələcək həyatını tibbin oftalmologiya sahəsinə həsr etməyi qarşısına məqsəd qoymuşdu. Görünür son dərəcə zəriflik və incəlik, həssaslıq və nəciblik tələb edən göz həkimliyi Zərifə xanımın təbiətindəki nadir xüsusiyyətlərə daha yaxın idi. Onun timsalında bir daha sübuta yetirildi ki, peşəsini ürəkdən sevən həkim həqiqətən xarigələr yaratmaq iqtidarındadır. Zərifə xanım Əliyeva həm həkimliyin, həm alimliyin, həm də pedaqoqluğun ali zirvəsinə yüksəlmişdi. O, ötən əsrin 50-ci illərində öz xeyirxah sənəti ilə əsl vətəndaş mövqeyində dayanaraq, xalqımızın bəlasına çevrilmiş traxoma xəstəliyinin qarşısını almaq üçün ciddi və məqsədönlü müalicə profilaktika tədbirlərinin həyata keçirilməsi istiqamətində mübarizəyə başlamışdı. Akademik Zərifə xanım Əliyevanın oftalmologiya ilmindəki məşğul olduğu sahələr çox şaxəlidir. O, bir neçə sahədə yeni elmi istiqamətlərin başlanğıcında o, bu sahənin pioneri kimi fəaliyyət göstərib. Yəni, bu elmin həmin sahələri onun fəaliyyəti ilə deməli, məlum olub və bugünkü günə kimində öz aktuallığını itirməyibdir. Zərifə xanımın başlıca məqsədi nəyin bahasına olursa olsun, tezliklə Azərbaycanda traxoma xəstəliyini törədən səbəbləri aşkar edib aradan qaldırmaq, onun optimal müalicə üsullarını tapmaq, müvafiq profilaktik tədbirləri vaxtında həyata keçirməkdən ibarət idi. İnsanları körlük əzabından qurtarmaq zərurətindən doğan
bu şəfqətli tədbirlərin həyata keçirilməsi ağır zəhmət və uzun müddətli vaxt tələb edirdi. Zərifə xanım Azərbaycanın bütün rayonlarını gəzərək traxoma ocaqlarını aşkar etmiş, özünün tərtib etdiyi müalicə üsullarını həyata keçirmişdi. Elmi tədqiqat mövzusu kimi də Zərifə xanım Əliyevanın göz xəstəliklərinin müasir müalicə üsullarına müraciət etməsi insanlara və onları əhatə edən mühitə daha çox işıq gətirmək qayəsinin ifadəsidir. Traxomanın ondan mübarizədə Azərbaycanda Zərifə xanım oftalmoloqlarla öz müəllimimiz Ümsə xanım Musabəyli ilə yaxın rəfiqəsi Profesor Zəhrə xanım Quliyeva ilə birlikdə və başqa oftalmoloqlarla, həmkarlarla birlikdə traxoma ilə mübarizədə yeni elmi müalicə üsulları icad olunmağında və onunla belə bir böyük mücadilədə bu xəstəliyə, epidemiya qalib gəlməkdə çox böyük elə bir ki, bir qəhrəmanlıq nümunəsi deməli, göstərmişdi. Azərbaycanın cənub rayonlarında traxoma, infeksion və sürətli yayılan bir xəstəliyin tamamilə qarşısını alıbdır. Bu yayıldığı dövrdə həkim heyətindən ibarət səyyar komanda yaradıbdır və bu komandaya bilavasitə özü başçılıq edib. Azərbaycanın cənub yollar rayonlarına səyahət edib və bu xəstəliyin Azərbaycanda tamamilə sonlandırıb. Zərifə xanım Əliyeva 1960-cı ildə traxomanın digər terapiya üsulları ilə birlikdə sintomisinlə müalicə mövzusunda namizədlik dissertasiyasını müvəffəqiyyətlə müdafiə etmiş və tibb elmləri namizədi alimlik dərəcəsi almışdı. Elmi fəaliyyətini real həyatla üzvi surətdə əlaqələndirən Zərifə xanım Əliyeva özünün namizədlik dissertasiyası ilə həm elmi yeni ideyalı metodlarla zənginləşdirmiş, həm də yüzlərlə insanın gözünə işıq, nur bəxş etmişdi. Hələ 20-ci əsrin 50-ci illərində Zərifə xanım tərəfindən tibb elmi üçün kəşf edilmiş, elmi cəhətdən əsaslandırılmış müalicə üsulları indi də yaşayır və insanlara nur bəxş edir. Zərifə xanım Əliyeva ciddi elmi tədqiqat işləri, mürəkkəb cərrahi əməliyyatları ilə yanaşı, elmi pedaqoji fəaliyyətini də uğurla davam etdirmişdi. Görkəmli alim 1967-ci ildə Əziz Əliyev adına Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun göz xəstəlikləri kafedrasına dəvət olunmuşdu. Həmin kafedranın müdiri vəzifəsində çalışan Zərifə xanım bu institutda dosentlikdən elmin ən yüksək zirvəsi hesab edilən akademikliyə qədər yüksəlmişdi. 1977-ci ildə Bakıda Professor Zərifə Əliyevanın təşəbbüsü ilə İmumittifaq Oftalmoloqlar Cəmiyyəti İdarə Heyətinin plenumu keçirilmişdi. Bu plenum alimin daha bir keyfiyyətini qabarıq şəkildə üzə çıxarmış, tədbirin gözlənildiyindən də yüksək səviyyədə keçirilməsi Zərifə xanım Əliyevanın təşkilatçılıq bacarığının təzahürünə çevrilmişdi. Bakıda ilk dəfə olaraq belə bir ittifak miqyaslı plenumun keçirilməsi Azərbaycanda oftalmologiya elminin yeni bir inkişaf mərhələsinə qədəm qoymasına güclü təkan vermişdi. Zərifə xanım oftalmologiya elminin inkişafı yolunda əldə etdiyi nailiyyətlərə, görmə orqanının peşə patologiyası sahəsində apardığı uğurlu elmi tədqiqat işlərinə görə 1981-ci ildə SSRİ Tibb Elmlər Akademiyasının Akademik Averbax mükafatına layiq görülmüşdü. Peşə xəstəlikləri ilə bağlı onun fəaliyyəti və Azərbaycanda SSRİ Elmlər Akademiyasının, Səhiyyə Nazirliyinin və SSRİ Oftalmoloqlar Cəmiyyətinin plenumunun, səyyar plenumunda qərara alınan Bakı Kondisioner Zavodunda deməli, fəaliyyət göstərən peşə xəstəlikləri ilə bağlı çox geniş fəaliyyəti olan deməli elmi laboratoriyadır. O elmi laboratoriyanın töhfələri bugünkü günə kimi də elmə öz deməli faydalarını verir və o hər il ilbəil onun aktuallığı artır. Çünki dünyada böyük müəssisələr açılır və həmin müəssisələrdə fəaliyyət göstərən insanların
peşə ilə bağlı xəstəlik keçirilən xəstəliklərdə kənara çıxmalar müşahidə olunur. Bu olduqca qiymətlidir və aktualdır. Zərifə xanım Əliyeva oftalmologiyanın yeni istiqamətlərində tədqiqatlar aparmışdı. Bununla bağlı görülən müalicə profilaktika tədbirlərinə illərini həsr etmiş bir çox işlərə imza atmışdı. Onun herpetik göz xəstəliyi, ağır virus konyuktivləri əsərləri məhz bu qəbildəndir. Zərifə xanım Əliyevanın qələmə aldığı terapevtik oftalmologiya, oftalmologiyanın müasir problemləri, İrida diaqnostikanın əsasları kitabı bu gün də oftalmoloqların ən çox müraciət etdikləri, oxuyub faydalandıqları əsərlərdəndir. Akademik Zərifə xanım Əliyeva İrida diaqnostikaya aid ilk monoqrafik əsərin müəllifidir, elmi monoqrafiyanın. Bu İrida diaqnostika elmi həmin vaxtlarda deməli pərvəriş tapırdı, başlanğıcıydı o elmin. Bu da çox qiymətlidir ki, gözün quzehli qışası ilə, o rəngli qışası ilə insanın orqanlarında olan müəyyən patoloji dəyişiklikləri görmək, izləmək və qiymətləndirmək. Traxomanın konservativ və cərrahi müalicəsi fəaliyyətini elmi əsərlərində həkk etdiribdir. Məruzələrdə tələbələrinə hamısını ötürübdür. Azərbaycanda kimyəvi elementlərin və peşə xəstəliklərinin gözə olan fəsadlarını aşkarlayıbdır. Onların qarşısını almaq metodikasını tətbiq edibdir. Pasientlərinə çox səmimi münasibət bəsləyən Zərifə xanım, pasient-həkim münasibətinə aid olan deontologiya elmi əsərini çap edibdir. Və bugünə qədər biz gənc oftalmoloqlar bunu istifadə edib özümüz üçün bir örnək seçmişik. Gənc həkimlərə düzgün yol göstərən, istiqamət verən, onların bir şəxsiyyət kimi formalaşmasında mühüm əhəmiyyət kəsb edən bu əsərlər heç zaman aktuallığını itirməyəcək. Zərifə xanım Əliyevanın Azərbaycanın kimya sənayesi müəssisələrində işçilərdə görmə orqanı vəziyyəti mövzusundakı doktorluq dissertasiyası tibb elminin cəmiyyətlə əlaqəsi baxımından müvəffəqiyyətli iş hesab edilir. O, sadəcə görmə orqanlarındakı xəstəlikləri deyil, istehsalatda baş verən ictimai və tibbi prosesləri vəhdətdə öyrənməli olmuş, Azərbaycanda ilk dəfə olaraq kimya sənayesi müəssisələrində tibbi laboratoriyalar yaratmışdı. Onun əsas elmi istiqamətlərindən biri yod və şin zavodlarında peşə xəstəliklərlə əlaqədar görmə qabiliyyəti zəif olan fəhlələrin görmə orqanlarının müalicəsi, profilaktikası və onların yenidən bərpa olunması ilə bağlı olmuşdur. Görkəmli alim uzun illər Respublikanın ondan artıq iri sənaye müəssisəsində böyük miqyaslı elmi tədqiqat işləri aparmış, zərərli maddələrin təkcə görmə orqanlarına deyil, eyni zamanda digər orqanlara təsirini öyrənmiş məqalələr yazmışdı. Aparılan səmərəli elmi tədqiqat işləri, tətbiq edilən düşünülmüş üsullar həm kimya texnologiyası işçilərində göz xəstəliklərinin qarşısını almış, həm də istehsalat mühitindən zəhərli maddələri təmizləməyə şərait yaratmışdı. Akademik Zərifə xanım Əliyeva həmçinin 160-dan çox elmi əsərin, 12 monoqrafiyanın, 12 səmərələşdirici təklifin, bir neçə dərs vəsaitinin müəllifidir. Görkəmli alim gənc nəslin təlim tərbiyəsində, yüksək səviyyəli həkim oftalmoloqların, professional elmi kadrların yetişdirilməsində böyük xidmətlər göstərmişdi. O, onlarla elmlər doktorunun və elmlər namizədinin rəhbəri olmuş və böyük bir elmi məktəb yaratmışdı. Akademik Zərifə xanım Əliyeva oftalmologiya elmində əldə etdiyi nailiyyətlərə, xalqımızın sağlamlığı keşiyində dayanan çoxsaylı həkim oftalmoloqların yetişdirilməsində əvəzsiz xidmətlərinə görə Azərbaycanın əməkdar elm xadimi fəxri adına layiq görülmüşdü.
O, Əziz Əliyevin ocağında ona verilən sədaqətlilik missiyasını, Heydər Əliyev kimi görkəmli dövlət xadiminə sədaqətli həyat yoldaşı olmaqla bir daha sübut edib. Zərifə xanım Əliyeva ulu öndərimizin Azərbaycanın inkişaf sahəsindəki qətiyyətli mübarizəsinə etibarlı dayaq olub. Sədaqətli həyat yoldaşı, çox mehriban sədaqətli ana, mənim ailəmi, mənim uşaqlarımı, mənim nəvələrimi yaşadan, böyüdən bir fədakar insan kimi qəlbində yaşayır. Bugün Zərifə Əliyevanın oğlu, Prezident İlham Əliyevlə nəinki təkcə Azərbaycan xalqı, həmçinin geniş bir coğrafiyada yayılan bütün türk xalqları fəxr edir. Bu fəxarət hisslərində onu dünyaya gətirib boya başa çatdırmış, layiqli övlad kimi tərbiyə etmiş Zərifə anaya olan dərin minnətdarlıq duyğularını xüsusi vurğulamalıyıq. Xalqa xidmət amalını bir ailə ənənəsi kimi yaşadan Prezident İlham Əliyev anası Zərifə xanım Əliyevanı dərin ehtiramla xatırlayaraq deyib. Yüksək mədəniyyətə malik olan bir insan idi, çox istedadlı insan idi, bilikli. Nəinki öz peşəsində, eyni zamanda hər tərəfli, istedadlı bir insan idi. Onun unudulmaz obrazı bu gün də mənim üçün çox əzizdir, doğmadır və eyni zamanda yüksək kriteriyaları Zərifə xanım özü müəyyən edirdi. Əziz anam, şirin sözlü anam, qəlbini kömürə yeşkin solmaz bahar, gülər üzülü qara gözlü anam. Sen gözün mene bakar, ana kalbin layla olar gezer, doğma sesin ömrü günü bezer. Bugün onun anadan olan günüdür. Biz bu günü hemşe öz ailəmizdə, ancaq öz ailəmizdə, mən bunu xüsusi qeyd etmək istəyirəm. Çünki bizim ailəmizdə geniş mərasimlər keçirmək, ad günləri keçirmək adəti olmayıbdır. Və yəqin ki, bu da həm Zərifə xanım xasiyyətindən, həm də mənim xasiyyətimdən irəliyə gələn haldır. Ancaq bugün onun doğum günüdür. İndi taliyə belə yadırıb ki, aprel ayında həm doğulub, aprel ayında da həyatdan gedibdir. Xatirimdədir Moskvada, xəstəxanada müalicə olarkən, onun artıq ağır xəstəliyə düçar olduğunu bilərkən, mən bir arzu edirdim ki, o doğum gününə qədər, anadan olan gününə qədər yaşasın. Ancaq mən vardım yerinə yetirilmədi. Aprelin 15-də o vəfat etdi. Hər gecən oldu kədər, qüssə fəlakət sənsiz. İllər bir-birini əvəz etsə də, əbədi yaşar alimin əziz xatirəsi daim ehtiramla yad edilir. Onun işıqlı və nurlu əməlləri bu gün də yaşayır və xatırlanır. Hər nəfəs çəkdim hədər, getdi o saat sənsiz.
Zərifə xanımın çəlməçəkli həyatı, onun həyat yolu, mübariz həyat yolu gənc qadınlar üçün, analar üçün, xüsusən tibb sahəsində çalışanlar üçün, biz alimlər üçün bir örnəkdir. Zərifə xanımın ictimai fəaliyyəti bugünə qədər öz faydasını qoruyub saxlayır və bu xanım nəinki səhiyyədə, Azərbaycanın oftalmologiyasının tarixində, eyni zamanda hər birimizin qəlbində çox incə, xeyirxah, səmimi bir həkim kimi yaşayır bugünə qədər. Sağlam bir binanın tikilməsi üçün əlbəttə ilk növbədə sağlam bir binövr olmalıdır. Zərifə xanım Əliyevanın da qoyub getdiyi bu irsi zənginlik bizim sağlam binövrəmizin həkimlikdə, oftalmoloji irəliləyişlərdə, oftalmoloji xəstəliklərin, oftalmoloji problemlərin həllində bizim çox sağlam bir binövrəmizdir və bu binövrə üzərində qurulan digər müasir müayinə metodları, müalicə metodları bu binövrə üzərində qurulub və biz buradan yola çıxırıq. Çoxcəhətli səmərəli fəaliyyəti, Azərbaycan elmində, ictimai-mədəni mühitində tutduğu yerə görə Zərifə xanımın xatirəsi xalqımız tərəfindən daim uca tutulur. Azərbaycanın ayrı-ayrı şəhər, qəsəbə və kəndində görkəmli alimin adını daşıyan parklar salınıb. Təhsil, səhiyyə, elm və mədəniyyət ocaqları yaradılıb. Bütün bunlarsa onun parlaq xatirəsinə dərin ehtiramın ifadəsidir. Zərifə xanım Əliyeva bir çox müayinə metodları təşkil etmişdir ki, həmin o müayinələrdən biz hal-hazırda müasir tibbi protokollarda, müalicələrdə istifadə edirik. Naxçıvan Muxtar Respublika Xəstəxanasında müasir aparaturalar, avadanlıqlar var ki, mütəxəssis qıtlığı da artıq yaşamırıq, ixtisaslaşmış oftalmoloqlarımız var və burada da öz yerli Naxçıvanlı oftalmoloqlarımız fəaliyyət göstərir, əməliyyatlar icra edir, müayinələr tətbiq edir, göz içi iynələr vurulur, göz içi lazer tətbiq olunur. Zərifə xanımın adını daşıyan Şaxtaxtı kənd orta məktəbi, məktəbdəki muzey, Naxçıvan şəhərində Zərifə Əliyeva küçəsi, Naxçıvan şəhər poliklinikası görkəmli alimin adının əbədiləşdirildiyi ünvanlar sırasındadır. Məktəbimizin bütün kollektivi, şagird və müəllim heyəti akademik Zərifə xanım Əliyeva adını daşıyan bir məktəbdə işləməyin qürurunu daşıyır və o məsuliyyətini dərk edirlər. Belə ki, məktəbimizdə Zərifə xanımın adının əbədiləşdirilməsi və onun həyat və fəaliyyətinin gənc nəslə təbliği və çatdırılması istiqamətində inşa yazı müsabiqələri, şeir müsabiqələri, idman tədbirləri, müxtəlif idarə müəssisə və təşkilatlarla, universitetlərlə birlikdə müxtəlif istiqamətli, geniş tərkibli tədbirlər keçirilir. Ötən tədris ilində məktəbimizi bitirən 11 nəfər məzunun hər biri müxtəlif ali və orta ixtisas məktəblərinə qəbul olaraq 100% nəticə göstərmişdir. Zərifə xanımın işıqlı obrazı, onun həyatı, fəaliyyəti məktəbimizin müəllim və şagird kollektivi üçün bütünlükdə Azərbaycan xalqı üçün bir nümunədir. Onun xatirəsinə ucaldılan büst və abidələr görkəmli alimə və əsl insana olan ehtiramın və məhəbbətin tükənməz təzahürüdür. Prezident İlham Əliyevin akademik Zərifə Əliyevanın 100 illik yubileyinin keçirilməsi haqqında imzaladığı sərəncamda bir məqam xüsusi qeyd olunur. Akademik Zərifə Əliyeva zəngin mənəviyyata sahib əsil ziyalı kimi mənalı ömür yolu keçmiş, əhatəli elmi fəaliyyəti ilə ölkəmizdə tibb sahəsinin inkişafına əhəmiyyətli töhfələr vermişdir. Alimin, oftalmologiyanın aktual məsələlərinə dair uzun müddətli araşdırmalarının uğurlu nəticəsi olan samballı əsərləri həmişə təqdirlə qarşılanmış və yüksək qiymətə layiq görülmüşdür. Bu tədqiqatlarda irəli sürülən yeni və effektli müalicə metodları, kompleks profilaktik tədbirlər qısa müddətdə müvəffəqiyyətlə geniş tətbiqini tapmışdır. İ
imzalanan dövlət sənədinə uyğun olaraq Akademik Zərfə Əliyevanın 100 illik yubileyi ölkəmizdə geniş qeyd edilir. Naxçıvan Muxtar Respublikasında da Zərifə Əliyevanın 100 illik yubileyi ilə bağlı tədbirlər planı hazırlanıb. Bununla bağlı silsilə tədbirlər həyata keçirilir, görkəmli alimin ömür yoluna və çoxşaxəli fəaliyyətinə ətraflı nəzər salınır. Akademik Zərifə Əliyevanın 100 illik yubileyi ölkəmizdə təntənəli şəkildə və geniş surətdə qeyd olunur. Naxçıvan Muxtar Respublikasında Zərifə Əliyevanın 100 illik yubileyi ilə bağlı tədbirlər planı hazırlanmış və onun həyat yolunu işıqlandıran müxtəlif səpkili tədbirlər keçirilir. Akademik Zərifə Əliyevanın ideyaları bu gün də yaşayır, tibb elminin inkişafına xidmət edir, işıq saçır, nur paylayır. Görkəmli dövlət xadimi Əziz Əliyevin ailəsində dünyaya göz açmış, Azərbaycanın milli dövlətçilik tarixinin müəllifi, ümummilli lider Heydər Əliyevin ömür gün yoldaşı, xalqımızın əziz, dəyərli övladı və rəhbəri, dövlətimizi uğurla dünyada tanıdan prezidentimizin əziz anası, gözlərə nur paylayan alim, şəxsiyyət. Eyni zamanda Azərbaycan qadınının adına, ünvanına şərəf, gürur gətirmiş, qadınlıq, zəriflik, möhtəşəmlik mücəssəməsi Akademik Zərifə xanım Əliyeva xalqımızın qəlbində daim yaşayacaq.